Bakının İrəvana göndərdiyi COP29 dəvətinə başnazir Nikol Paşinyanın məzuniyyətdən sonra keçirəcəyi ilk mətbuat konfransında münasibət bildiriləcək. Bu barədə Ermənistan mətbuatında adı açıqlanmayan hakimiyyət nümayəndələrinə istinadən məlumat paylaşılıb. Qeyd edilib ki, Bakıda keçiriləcək samitdə iştirak üçün Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanın adına rəsmi dəvət göndərilib. Lakin İrəvan hökuməti rəsmi açıqlama verməyib. Hakimiyyətdəki mənbə Ermənistan rəhbərliyinin məsələ ilə bağlı qərar verdiyini, sadəcə ictimaiyyətin kəskin reaksiyasından ehtiyat etdiyini açıqlayıb. Digər bir iddiaya görə isə Qərb COP29-dan əvvəl Bakı ilə sülh müqaviləsi imzalanması üçün İrəvana təzyiqləri gücləndirib. Ermənistana sazişin imzalanması üçün noyabrda keçiriləcək samit fürsətindən istifadə etməsi tövsiyə olunub.